Hoca Əli Rıza Türk rəssamlıq tarixinin ən məşhur peyzaj rəssamlarından biri olmaqla yanaşı, dövrünün əhəmiyyətli incəsənət universitetlərindən daim əlaqə saxlamağa çalışdığı fırça ustalarından idi. O, yaradıcılığında təsvir etdiyi mənzərləri ilə Korot və Kurbey kimi rəssamlara bənzədilirdi. Türk incəsənət tarixində Üsküdarlı Hoca Əli Rıza ilə tanınan rəssam öz ləqəbini də məhz təsvir etdiyi mənzərləri ilə qazanır. Əsərlərində Üsküdarın gözəlliklərinə geniş yer verən fırça ustası, yaradıcılığını təbiət sevgisi ilə birləşdirərək dövrünün ənənəvi rəsm anlayışından kənara çıxmağı bacarır. Onun bu səbkidəki yaradıcılıq nümunələrindən biri də çubuqlu ətəklərindən izləyərək təsvir etdiyi Boğaza Baxış əsəridir. Ön plandakı neoklassikal memarlıq quruluşundakı malikanə və onun daş divarları ilə əhatə olunan bağı rəsmdə estetikanı və memarlığın təbiətlə harmoniyasını ustalıqla vurğulayır. Bununla yanaşı, həmin malikanə və onun yanındakı ağac kompozisiyası əsərdə üfüqə doğru genişlenen mənzərəni tarazlaşdıran əsas elementlərdəndir. Malikanənin bağçasında təsvir edilən çiçəklər, ağaclar, daş divarları bəzəyən bitkilər əsərə xüsusi gözəllik və zəngin çalarlar qatmaqla bərabər yazın gəlişini, təbiətin oyanışı ilə hakimliyini tərənnüm edir. Qarşı sahilə doğru üzən yelkənli qayıqlar isə yaşamı, həyatın davam ediciliyini vurğulayır. Bir yaz gününün təsvir olduğu bu mənzərədə rəssam təbiətin canlılığını ustalıqla əks etdirərək izləyiciyə dövrünün gözəlliyini öz baxış bucağından izləmə imkanı yaradır. Cuma Əzizov, Səhərçağ.